Evə qayıdıram, uşaqlar yatıb. Sənin də gözündən yuxu sürüşüb. Adımı əlinin içinə yazmaq, görəsən, hayanla yadına düşüb. Mən sənin ən pinti, dəcəl balanam. Hər gün üst başımı təmizləyirsən. Məni dəli kimi sevdiyin üçün mənimlə bir qabda yemək yeyirsən. Yaşım 33-ü keçibdi çoxdan. Qız xasiyyətini dəyişməmsən. 18 yaşında qaldığın üçün hələ zəmanəyə uyuşmamısan. Qadın ol, ana ol, qız olmadı ha. Sevginlə başıma oyun açırsan. Başında 18 yaşın sevdası məni qayğılarda qoyub qaçırsan. Sevirəm mən səni bu həyat kimi. Sənə sevgilərim 100 cürə donda. Harda şeirlərim qafiyəsizdir, uşaqların üstün örtmüşəm onda. Çörək, su dalınca çıxmışam evdən. Məni pis adamlar 100 yerdən sıxıb, evə qayıtmışam axşamlar bəzən, sevirəm söyləmək yadımdan çıxıb. Gör necə ucadı qəlbimdə yerin. Sən ki aşağıda dayanmamısan. Sənin haqqındadır hər sevgi şeirim. Sən bu xoşbəxtiyə inanmamısan. Evə qayıdıram, uşaqlar yatıb. Sənin də gözündən yuxu sürüşüb. Adımı əlinin içinə yazmaq, görəsən, hayanla yadına düşüb. Adımı əlinin içinə yazmaq, görəsən, hayanla yadına düşüb.